Rusiyalı jurnalist Vladimir Solovyov NATO ölkələrini nüvə zərbələri ilə hədələyib. Bu barədə Rusiya telekanalında yayımlanan Vladimir Solovyovla axşam siyasi talk show-sunun canlı yayımı zamanı danışıb. Artıq Rusiyanın Fransa və Rumıniya ərazisinə taktiki nüvə silahı ilə zərbə endirmək üçün tutarlı səbəbləri var. F-16'lar nüvə başlıqları daşıya bilir. Hazırda Rumıniyada bu F-16'ların bazası üçün yerlər var. Onlar Rusiya ərazisinə doğru qalxsalar bu hədəfləri yerindəcə vurmalıyıq. Gözləməməliyik ki, sərhədlərimizi pozsunlar. Kursk veya Sankt-Peterburg'u vursunlar. NATO ülkelerinde yerleşen bu kanuni hərbi hedefler məhvedilməlidir. Qərb qorxu hiss etməlidir. Fransa ve Rumıniyadaki Rusya için təhlükə yaradan hərbi bazalara taktiki nüvə raketleriyle zərbələr indirilməlidir. O bildirib.